Cənab prezidentin hüquqşünası, hərbi işlər üzrə hüquqşünası var. Çıxsın qabağa qardaş, bizi qəbul eləsin. Bizə Məhərrəm Əliyev ünvanladığımız məktubu düzgün olmayaraq, heç baxmayaraq, nəzərindən keçirməyərək... Mən yeganə evladımı itirmişəm. Sən oğlunu itirsən. Sən oğlunu bu xalqın umurunda öldürsələr, sən sakit ola bilərsən. Yox, sənə təbir ola bilərsən. Məsələyə bax. Gəl belə məsələyə bu yönlə baxaq da. Hər tərəf insani yönlə baxaq da. Və bizim insanlığımız hardadır? Vəzifəmiz vəzifədir. Allahımız hardadır? Bizi burada saxlamır. Qardaş, biz terrorist deyilik. Bizim silahımız yox, silahımız yox. Biz Azərbaycan vətəndaşıyıq. Azərbaycan vətəndaşına məsələyə baxılır. Məsələyə baxılmıyor. Siz deyin kim baxır? Adını deyin. Adını deyin. Adını deyin. Məndə var onun adamın adı. O şəxsin adı məndə var. Sən adını deyin, mən o adama müraciət edeyim. Qurban olun sana. Ay qardaş, Azərbaycanı döyülür. Mən Azərbaycan dilində demirəm. Hələ bu, ən axırlı qərar. Yəni, mən 12 ildir. Mən bu, məsul. Biz o oturaq aclıq aksiyası keçirdək, bütün dünyanın cəlb eləyək millətimizə qarşı. Və yaraşmazsa da sizə bu yaraşarmın polkovnik vəzifəsində olan, sizi müdafiə eləyən əskərin atasına icazə vermişsiniz ki, bir parçası kağızı cənab prezidentin ona xidmət eləmədiyi məmurların barəsində şəhət ərzəmizi onun poştusuna, tezuna təqdim eləmirik. Poştusuna soxaq. Qardaş! Bir dəqiqə xahiş edirəm, bir dəqiqə səbir ol. Məktubdan bağlı poştdan məktub atmaq istəyirsə, bir nəfər gəlsin mənə. Mən! Gəl gedək mənə. Mən! Gedək məktubu atmaq istəyirsə. Bəli! Yığam məktubu bir yerdə məktubu salaq. Yox, orada hazırlanmış bir nəfəri hamının imzası olmaq şərti ilə. Bəli, hamısı imzalasın, bizi şərait qaradın. Cənab prezidentin hüquq şünasını xahiş edirəm. Məruzə eləyin. Məlim, sizin vəzifənizdir. Mən sizə kömək eləyərəm. Sənin bir Azərbaycanlı məmuru kimi, Azərbaycanlı vətəndaşı kimi, Azərbaycan insanı kimi məmurluğunu qoydu qırağa. Qardaş, mən yeganə evladımı itirmişəm. Sənin müdafiəni vermişəm. Bax, bu insanların müdafiəsini vermişəm. Mən buradakı... Sən oğlun ölməyib. Mənim oğlum ölür, bizim oğlumuz ölür. Sən oğlun ölür, ciyərim yanıb. Bizim ciyərimiz yanıb.